Azərbaycanla Ukrayna arasında mədəni və humanitar sahələrdə də əməkdaşlığın uğurlu təcrübəsi var və bu ölkələrin regionları da bir-birilə sıx əlaqələr qurur. Bu istiqamətdə növbəti addım kimi Gəncə və Odessa şəhərləri arasında əməkdaşlığın yaradılmasını göstərmək olar. Bu fikirlər Ukraynanın ölkəmizdəki fövqəladə və səlahiyyətli səfəri Vladislav Kanevskinin Gəncə səfərində icra hakimətinin başçısı Niyazi Bayramovla görüşünə səsləndirilib. Ukraynalı diplomat hər tərəfli əlaqələrin getdikcə daha da şəxiləndiyini vurğulayaraq ölkəsinin Azərbaycanla əməkdaşlığa böyük önəm verdiyini deyib. Müsabiətlərin yeni inkişaf mərhələsinə addım qoyması üçün iki ölkənin regionlar arasında da əlaqələrin yaradılmasının vacibliyinə diqqət çəkib. Моя цель визита это сафаримин мақсади Украина ilə Azərbaycan arasındakı regional əməkdaşlığı Gəncənin vasitəsi ilə daha da inkişaf etdirməkdir. Yalnız ona görə yox ki, Gəncə Azərbaycanın ikinci böyük şəhəridir. Bu şəhər özünün ənənələrinə, imkanlarına görə fərqlənir. Yeri uğurla inkişaf etmiş müəssəələrin fəaliyyəti ilə tanış olmaq istəyirik. Düşünürəm ki, elə Ukrayna ilə Azərbaycan arasındakı maraqlı regional layihəni Gəncədən başlayacağıq. Səfir Vladislav Kanevski əlaqələrin müxtəlif sahələrdə inkişaf etdirilməsində maraqlı olduqlarını vurğulayıb. Həyatda keçirilməsi nəzərdə tutulan layihələr biznes mədəni və təhsil sferasını əhatə edir. Gəncə ilə Adessanın gələcəkdə mümkün qardaş şəhərlər kimi bir-birinə yaxınlaşması qurulacaq əlaqələrin inkişafına daha böyük təkan verə bilər. Bizim ölkə rəhbərliyinin Azərbaycan səfəri zamanı Adessa və Gəncə şəhərləri arasında əməkdaşlıq çərçivəsində memorandum imzalandı. Hazırda bu anlaşma üçün nəzərdə tutulan işləri inkişaf etdirmək, böyütmək üçün qlobal planlar var. Adessa şəhərinin rəhbərliyi Gəncəli həmkarlarını qonaq dəvət edirlər. Dəyərdim ki, bu səfərlə əlaqələrin formalaşmasında yeni səhifə açılacaq və əməkdaşlıq nəinki insanları yaxınlaşdıracaq, eyni zamanda mədəni və humanitar sahələrdə işbirliyi reallaşacaq, maraq doğuracaq, biznes müqavilələr yaranacaq. İcra hakimiyyətinin başçısı Niyazi Bayramov Gəncənin Odessa ilə hər cür əməkdaşlığa hazır olduğunu, əlaqələrin şaxələ olmaması üçün müəyyən işçi qrupları çərçivəsində qarşılıqlı səfərlərin və görüşlərin keçirilməsinin mümkünlüyünü bildirib. Bakıda fəaliyyət göstərən Ukrayna məhsulları şəbəkəsinə daxil olan dükanların gələcəkdə Gəncədə də şəhər sakinlərinin xidmət göstərməsi yönündə şifahi razılıq aldı olunub. Gəncə səfəri çərçivəsində səfir Vladislav Kanevski Vətən müharibəsi dövründə raket zərbələri zamanı həlak olan şəhər sakinlərinin xatirəsini yad edib diplomat dinç insanlara yönələn cinayətdə əli olanların tezliklə tapılıb laiqili cəzasını almalı olduğunu bildirib. Azad rəfi Elçin Rəhimovlu Gəncə